axırıncı vaxtı. Mən çağırdı ki, bəs mən gedirəm, amma demədi ki, hara gedirəm. Ondan sonra mən eşitmişəm ki, o döyüşlərə gedib. Ondan qulluq edən yoldaşlar da Eldarın necə döyüşdüyünü, necə yaralıları xilas eləməyini haqqında yəni çox məlumatlar veriblər. 20 ildən çoxdur ki, hərbi həkim vəzifəsində işləyirdi. Hərbi tibb fakültəsini bitirmişdi. Ondan sonra Sarıcalı Hospitalında çalışırdı. Demək olar ki, elə 20 ilin, 15 ilin bu elə səngərlərdə olub. Hər gün danışırdı, elə qızlarla, uşaqlarla, hamısından danışırdı. Deyirdi ki, ananızı hissləndirməyin. Bir de bize dedi ki, gözlerim siz geleceğim, sizi çöre çıkartacağım. Sonra dedi ki, yaxşı oxuyun. Kimi ki o xilas eləyib, özü qabağa salıb bizim. Həmin əskərlər gəlmişdilər, bura danışırdılar. Belə yaxşı sözlər deyirdilər ona. Heç nədən qorxmayan, özün həmişə qabağa belə gedən deydi. Kimin ki yanında şəhid olub Sənan. Dedi, çox adamı xilas eləyib Eldar, o danışırdı. Deyir, hətta Eldarı deyir, orada deyir, Terminator ləqəbi vermişdilər. Döyüş tapşırığından onlar gediblər. Yəni, Hadurtun qəsəbənin ortasında olub. Oradan yaralıları çıxartmağa, orada pusqu qurulub onlara qarşı. Yəni, qabacadan olan pusquymuş. Atış açılıb ürəyinə. O qardaşımı vurublar, o çöküb diz üstə, yəni divara sarı. Arxadan gələn, arxada olan da əskəri də vurublar. Bir yerdə də həmin günü şəhid olurlar. Ayın 17-si axırıncı dəfə danışdım. Nə qədər zəng elədim, zəng çatmadı. Ayın 18-i idi, gün orta. Sonra qardaşım zəng elədi ki, bəs axşam üstü idi, bəs belə-belə bir şey olub. Ayın 18-i 11 illiyimiz tamam olurdu. Səhər zəng elədi. Fatimə, narahat olma, sağlıqdır, yadımdadır, axşam danışarıq. Axşam oldu saat 7, heç iyi, dedilər ki, yaralıdır. Bir anlıq sevindim. Dedilər ki, yəni, başımı sağ olsun belə. Şəhid olub, qardaşlığız. Böyəndə nə olmaq istəyirsən sən? Hərbi həkim. Niyə? Atamın adını ucaya qaldıracam, hərbi həkim olub. Müəllim. Sən niyə? Müəllim, atam istəyirdi, mən müəllim olum. Çox övladım var. Özü çox qız uşağı sevən insan idi, çox. Sadəcə, deyəndə ki, Eldar bir qızımız da olacaq, elə sevindi. Deyəm, Eldar, zəmanəcə, yox, deyər Fatimə, deyəm, mənim yerim cənnətlik olacaqdı. O qızımızın adını da qoydu. Adın nə qoydu? Ağım. Həmişə də başımı uza eləyib. Həmişə çalışırdı ki, mən öz hərəkətlə mənim hörmətimə qalırsın. Yəni, bu şəhid olması ilə də demək olar ki, mənim ömrün axına kimi mənim başımı lap ucaqlədi. Bir tərəfdən düzdür, adam belə qürür istəyirəm. Amma ki, bir tərəfdən də ki, adamın ürəyi anadır da, anayam da, ürəyim qətərdim. Ona görə də belə pis olmuşam. Qürur duyuram, elə qardaşım var deyənə. Başımızı uca eləyib. Nə bilim. Bir təskinliyimiz odur ki, qardaş itirmək çox çətin bir şeydir. Bir təskinliyimiz odur ki, şəhid olub qardaşım.